Yəni, mən çox elə o 1 manat 50 qəpiklik göy laynerlərdən də mən bahalı, mənim üzümə getmir də Qromandos. Mən dərin bahalı tananlini bir dənə şey götürür, amma mənim üzümə bahalı tayların tananlini getmir. Deyən Aylin, sən də öyrənəcəm layner çəkməyi. Aç bakayım. Necə güzel oldun canım. Çok güzel. Gözüm karşıya. Çok güzel oldun canım. Bak göster kızlar, ay güzel. Nasıl güzel? Güzeldi ha kızlar. Ay al üreye atıllar. Zıfar ne çok güzel oldun Aylin. Aylin şoka düştüler ana kurban. Tamam da bırak. Güzel oldu ne hemen.